Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı 30 saylı Suraxanı 1-ci seçki dairəsindən deputatlığa namizəd Rafael Zeynalzadədir. Rafael bəylə onun seçki kampaniyası barədə və ümumilikdə seçkilər barədə müzakirələr aparacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Rəfəl bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz olsun. Seçki kampaniyanız necə gedir? Seçki kampaniyamız pis keçmir. Sadəcə olaraq seçki marafonunun çox qısa zaman müddətinə salınmağı mənim qədər başqa namizədlərdə yəqin incidir vaxt nöqtəyi nəzərdən. Yəni, fiziki gücümüz çatmır yəni ki. Həm də havaların soyuq aylara düşməsi, belə deyim, o da sizə təsir edirmi? Təsir edir. İndi bugün hava yaxşıdır. Bu son 3-4 gün bundan qabaq çox əziyyət çəkdim. Mən zığın yüksək dairədə yerləşir, seçki məntəqələrinə löfələrimi 3 gün bundan qabaq vurmuşam, seçki löfələrinə. Çox əziyyət çəkdik, Dədə Qorqud qəsəbəsində, Zığ qəsəbəsində. Mən dünən yox, sağ gün bitirmişəm seçki löfələrinin, seçki məntəqələrində divara vurulmağını. Yəni, rast gəldiyim mənzərələrdir də, yəni. Sizdə də bir plakatların cırılması halları baş verir? Olur, olur. Dünən 196 nömrəli orta məktəbdə bu halla rastlaşdım. Demək ki, orada iki dənə məntəqə var. Özü də məndə viril materialıdır. Çox gözəl yapışdırılıb ora və üstündən də skoç vurmuşuq. Orada onun qopmaq ehtimalı sıfırdır. Getdim, mənə xəbər çatdı, getdim, gördüm ki, sökülüb. Daxil oldum seçki məntəqəsində, saat 18 radələri idi. Tələb elədim ki, seçki məntəqəsinin sədri kimdir? Yoxdur yerində, altıya qalıb, deyir, izlasdadır. Orada bir xanım var, deyilsin, üzvü idi. Deyilim, baxıb, bəs bu hal nədir, biz bilmirik. Küləy aparıb, uşaqlar söküblər. Dedim, xanım, axı, siz bilmirsiniz, axı, bunu küləy yaparım. Niyə bir mənalı surətdə siz fikir yürüdürsünüz? Ya neytral dayanın, ya da kimsə müdafiə eləməyin. Mən bilirəm ki, mənim seçki löfəm başqa bir yerdədir. Ora tamamilə məktəbin ərazisi deyil, açıq bir yerdir. Nord İstisalat Birliyinin klubundadır da, Mədəni Sarayında. Orada düşmürsə, bu məktəb qapalı müəssisədir, darvazaları var. Bu necə sökülə bilər burada? Nəysə, bir yarım saatdan çox orada mən biraz emosional idim. Polislər də gəldilər, şahid oldular. İkincisini vurmaq zərurətinə qaldım. Sonra o xanım gəldi və dedi ki, burada şəkil olmayıb. Şəkil olmayıb, mən yandım, töküldüm ki, yəni bu qədər də yalan olmaz da. Yanımda da Mahmud adlı bir namizəd var. Deyəsən, real partiyasındandır, səhv etmirəmsə. Oğlum da yanımdadır. Dedim, çəkiliş var bizdə. Dedi, çəkilişi görsət. Yaxşı ki, şəkilini çəkmişəm hər vuranda. Əlim görsətdim, dedi, bu o deyir. Xanım, mən nə deyim? Başqa bir küçədən də bir insan gəldi, cavan uşağıdır. O da müdaxilə elədi ki, sən necə deputatçı xanımla belə danışırsan, heç dəxil olmayan bir əraziyə daxil olub. Sonradan başa düşdüm, o uşaq da başa düşdü, kimin oğludur, neysə. Belə bir halına, mən dedim, sən təxribatçısın bura gəlmirsən. Yəni, sən bura gəlməyin axı, düzgün deyil axı. Mən etiqad qaydalarını bilirəm, mən xanımdan tələb edirəm sadəcə olaraq. Və haqqımdır bu ki, siz buranın sədrisinizsə, bu niyə belə hal olur, niyə öz yerimizdə deyilsiniz? Və salam. İkincisini vurdum və evimə gəldim. İndi bu, o gündən bugünə hələ ağzım quruyur, yəni ki, inanın mənə, səhətimizə təsir edir. O təxribat dediyiniz hallar sosial şəbəkələrdə də görürük ki, bəzi namizədlər, müstəqil namizədlər xüsusilə bölgələrdə olsun, istər Bakıda olsun, sakinlərlə görüşə gedəndə kimsə ortalığa çıxıb belə sərt şəkildə ona etirazını bildirir. Hətta, belə deyim, qanunları bilməyərək ona qeyri-qanuni hərəkətlər etdiyini bildirir. Ümumiyyətlə, sizin ərazidə belə hallar baş verirmi? Yox, mənim ərazimdə, şəxsən mənim timsalımda belə bir hadisə baş verməyib. Çünki mən bu seçki marafona start verilən 17-sindən yanvardan 2020-ci ildən bu yana mən insanların fərdi qapılarını döymüşəm, imzaları da çox halallıqla toplamışam. Siz təsəvvür edin ki, mən 29 dekabrda bu proseslərə qoşuldum və növbəti günlər bayram günləri idi. 30-unda mən artıq onu doldurdum, seçki komissiyasının üzvləri onu məndən götürmədilər, yerində yoxdular. Mən 31-də onları təqdim elədim və 31-də də mənə dedilər ki, hətta mənə 29-də birinci o aktı verəndə dedilər ki, bunu hətta savadlı tələbələr gəlirlər, o doldura bilmirlər. Ancaq biz sovet təhsili görmüşük, yəni inanın mənə, mütaliəmiz də çoxdur. Mən onu doldurdum, heç bir səhv olmadı. 31-də verdim onlara və mənə dedilər ki, gedəsiz banka, vöyn açarsız özü üçün. Vöyn açmağa getdiyim bank da bağlıdır 31-i, ancaq yaxşı ki, Beynəlxalq Bankın Əmirsanda filialı işləyirdi. Getdim.
orada mənə deyirlər ki, gedməsən notarial təsdiqə. Ola bilməz ki, sənə elə bunu mənə seçki dairəsində deyəsən ki, mən hazırlıq görürüm də. Bəlkə mənim cibimdə pul yoxdur yəni ki. Sən demə o da bir addım da yuridik addımdır. Mən getdim onu notarial təsdiq edəm, tezdən banka qayıtdım və vəyn açdım. Gözləyirdim ki, bəlkə bir mənə bir dövlət tərəfindən bir qayğı olar ki, bu buxtetləri, portretləri çıxartmaq üçün də, yəni poster deyirlər ona. Heç bir 1 manat da verilmədi. MSK-nın qaynaq xəttinə də zəng eləmişəm 115 və hüquq şöbəsinin müdiri Rafiq Məmmədə etirazımı bildirmişəm ki, bu hal ola bilməz axı. Ölkə başçımız bu iqtisadi avahavanı, siyasi avahavanı yaradırsa, biz axı yerdə biz onun bariz nümunəsini biz görmürük. Mən nə müxalifətçiyəm, heç vaxt siyasi mənsubiyyətim olmayıb, ancaq həmişə vətəndaş mövqeyi olan insan olmuşam. Mən şairəm, şair bəlkə də dünyəvi olmalıdır da, yəni ki, hər bir şeyi müxalif olmalıdır. Mən belə başa düşürəm. Mən o qədər vətəndaş mövqeyi olan insan olmuşam ki, 2014-cü ildə demək bizim binamızda şaxtadan qaz kəmərlərini çölə çıxadırdılar. 71-ci ildən Hövsanda yaşayıram. 69-cu ildə tikilən binada heç bir fəlakət olmayıb və çıxadırdılar. Mən düşdüm 5-ci mərtəbədən aşağı, dedim, axı siz düzgün eləmirsiniz. Binanın fasadından 60 cm bizim bloka qədər gəliblər və ərazi itirilir orada. Hündürlük də yerdən 60 cm hündürlükdə aparılır. Mən dedim, axı bu düz deyir, dedilər ki, ged yaxınlaş briqadirə. Briqadir dedi layihə rəhbərinə və bu söhbət uzandı. Baş mühəndis gəldi, məni polislə təhdid elədi. Çox sağ olsun ki, yaxşı vəzifədə işləyən məmurlar hələ də var. Mən Vaqif Namazovadla Azəri Qazda bir rəhbər vəzifəyə çıxdım və bir cümlə ilə dedim ki, siz narahat edirlər, Füzuli Bayramov 22 adı vətəndaşlıq 2-ci qrup əlil. Xahiş edirəm, öz əməkdaşlarımıza davranış qaydalarını öyrədəsiniz və vətəndaşlarla heç bir etik normallarına danışa bilmirlər. Öz işlərinə texnoloji ardıcıları yerinə yetirmirlər. Çünki 70 nəfər ailə var orada. Kim garanti verə bilərdi ki, sabah bir force major hadisəsi baş verə bir sərxoş gələr svarka aparatı ilə o boruya müdaxilə eləyir və partlayış ola bilər. Gələ əl çatmaz yerdə olsun. Siz inanırsınız, mən ona nail oldum. Nail oldum. Ya, və bu ənənə bizim binalardan başlayıb Hövsana doğru yuxarıya gedirdi. Mən onun qarşısını almasaydım. Beləcə də bütün Hövsanda borular yerinə sürünəcəkdi 60 cm məsafədə və binadan da fasad itirilən ərazi olacaqdı. Yəni, belə həyatımda belə fraqmentlər çoxdur. Rəfa bəy, belə deyim, ölkə ərazisində demək olar ki, sosial problemlər eynidir. Sizin dairənizdə xüsusi bir problem varmı ki, insanlar sizlə görüşən zaman məhz o məqama toxunurlar? Və siz gözəl nüansa toxundunuz. Mən ondan başlayayım ki, bu imza toplama prosesi mən 4-dən başladım. Çox qısa müddətdir. 4-ü, 5-i, 6-sı mən 270 dənəni gücünə yığıram. 83 yaşlı atam mənə köməyə gəldi ki, yəni ailə üzvündə, yəni ki, köməyi yox, kim ki eşidir ki, mən müstəqiləm, hətta köməyə də gəlmək istəmirlər. İnsanlarda bir qorxu var, bir təlaş var. Qapıları döyürük, qapılar açılmır səhərlər. Axşamlar da gedəndə biraz hava qaralır, deyirlər ki, niyə gəlmişsiniz bizim evimizə? Mən o əziyyətlə topladım onları. Topladım və insanlarda inamsızlıq gördüm. Qapını açıb mənə sərt sima göstərdilər ki, vaxta kimi deputatımız nə edib bizim üçün? Deyirəm, xanım, mən 71-ci ildən burada yaşayıram, sizin deputatınız da olmamışam, heç bir vəzifə daşımamışam. Allah rəhmət etsin, məsələn, bizdə deputat olub Anar Məmmədxanov, 10 il, 15 il. Sonra da bizim deputatımız xanımdır, bir Sevinç Fətəliyeva. Yəni, məndə günah yoxdur, deyirəm, məndə nə istəyirsə imza toplayıram. Bir də bir çox maraqlı bir xırda nüans var, əsas nüansı daha doğrusu. Demək, kim ki imza toplatdırıb, həmin adamlara deyib ki, sonra gələn adamlara imza atmayın. Belə patoloji paxıllıq yəni ki. Ancaq mənim başıma gələn bir epizod oldu. Demək, ayın 10-da qutarmışam o prosesləri, saat 4-də işləyib. Gəlirəm öz binama ki, o imza topladığım protokolları doldurum. Çox qısa bir zaman kəsiydi. Görürəm, 3 dənə gənc bizim məhəlləmizdə imza toplayırlar. Mənim vicdanım mənə diktə elədi ki, çağırım onları, onlarsa imza atım ki, potensial rəqib olacaq məndə. Gördüm, 3 dənə gənclər, hansı bir institutun tələbələri deyil. Çox maraqlı, yuxarıda çıxdım ki, atam gildə evdəkilər də qol çəksinlər və üçü də eyni bir bölgədən çıxdılar. Masallıdan çıxdılar, belə təsadüfdür də bu. Mahmudabad hansı kəndlərdilər. Dedim, kimsə yığısı, deyir, burada bir tələbən yoldaşımız var, Emin adlı bir oğlandır, əslində Şamaxıdandır. O uşaq sonra bildim, çatmadı. Demək, 28-27 salıb, yox, yanvarın, o həmin gün, onundan 2 gün qabaq alıb, çatmadı o. Ancaq mən insanlığımı yerinə getirdim. Ancaq imza toplayan insanlar gərək başqasının üçün deməsinlər ki, imzanı siz mənə də verə bilərsiniz başqasında. Yalnız seçki günü bir kəsə səs verməlisinizsə, niyə bu maniyələri yaradırsınız vətəndaş üçün? Və budur.
Rəfay bəy, siz də qeyd etdiniz, siz həm də namizəd olduğunuz kimi öncəki illərdə seçicisiniz həm də. Qeyd etdiyiniz o keçmiş deputat Sevinc Fətəliyevanın belə deyim, insanlarla görüşü olubmu, onların dərdləri ilə, problemləri ilə maraqlanıbmı, yoxsa o lal deputatlar, yoxa çıxmış deputatlar silsiləsindən olub? Siz özünüz də izləyirsiniz də televiziya kanallarında, mən də sinkimi tamaşaçıyam. Əsasən internet televiziya kanallarında. Məndə bir də başqaca fəlsəfə var, yıxılanı baltalamazlar. Mənim əqidəm odur. Mənim o xanımdan heç bir nə şəxsi iddiam var, nə bir konfliktim var. Ancaq xalqın dediklərini siz də eşidirsiniz, mən də eşidirəm. Şəxsən mənim özümə bir problemlə əlaqədar onun köməkçisi Zəkiyə xanımı axtarmışam. Bir dəfə telefonla danışdım və o günlərdə ona 11 gün bundan qabaq ofisinə ora dedim. Dedim, sizdə incimişəm. Dedi, yox, incilik ola bilməz. Dedim, mən sizə yığdım, sonra siz telefonları söndürdünüz, vəssalam. Ha. Sonra da gəldim, o bilmirdi mənim namizədən. Mən ona bir-iki dənə yaradıcılığından nümunə göndərdim. Çox sağ olsun, mənə əhsən dedi. Sonradan deputatlığa namizədlik şeyləri var 6-7 dənə. Onun işlərindən sonra artıq mənə cavab da yazmadı. Yəni ki, mən başa düşürəm bunu. Mənim üçün belə, mən eləməzdim onu yəni ki. Mən kimdənsə qorxmazdım. Konkret mən qorxmazdım ki, nə olar ki, şairdir, namizədlik şeiri sizə göndərib, birini əhsən demişsiniz, ikincisinə də bir münasibət bildirin də yəni ki. Qınamaq olmur insanları. Nə deyim? Rəqibləriniz arasında, belə deyim, inzibati resurslardan istifadə edən ya sakinləri, seçiciləri hər hansı bir payla ələ almaq istəyənlər olubmu? Mənim onlar haqqında məlumatım yoxdur. Yoxdur, konkret yoxdur. Çünki bu işlər yəqin ki, ya gizli aparılır, ya pərdə arxasında olur. Mən onları eşitməmişəm. Ancaq mənim özüm şəxsən ayın onu verdim, o müqavilə doldurmuş imzaları və mənə dedilər ki, ayın 15-i sizə cavab veriləcək. O 17-si daha doğrusu deyə veriləcək. 15-i artıq mənə zəng yorulundu, Mərkəzi Seçki Komissiyası 30 sarı Oxtay mənim zəng elədi ki, şair, səni təbrik edirəm, gəl öz namizədlik vəsiqəvi götür. Mən getdim, götürdüm. Ancaq o imzalarımı verəndə çatdıra bilmədim ki, surətini özümdə saxlayayım. Çox xahiş elədim ki, indi verəndə sizə surətini mənə verin. Tərəddüd var da isimdə, sonra deyəcəklər ki, bu imza yoxdur. Çox tərəddüd elədim, dedi, yox, bura gəlibsə. Ancaq sözün üstə qaldı, namizədliyim təsdiq olunduğuna görə verdi onu. Birdən olmasaydım, verməyəcəkdi, bəs bu necə olacaq? Mən heç istəmirəm, deyirəm ki, aparatınız var da burada, onun surətini mənə verin. Yəni, çox əziyyət çəkdim, vermədi. Ancaq məndə var, görürsünüz indi o. Ola bilər, onu verdilər ki, artıq mən namizədəndə. Yəni, bəs namizəd olmasaydım, sabah hüquqlarımın bərpası üçün hüquqa addımlar atmaq istəsəydim. Yəni, bu, axı, belə ola bilməz, axı. Namizədin özünə seçkilər verdiyi imzalar, yığdığı imzaların surətini vermirlər. Hələm götürməyib, qovluğa qoymayıb yəni ki. Və deyir, qovluq, indi qovluğa qoyuram. Deyir, hələm qoymamısınız ki. Mən bunu qəbul edə bilmirəm. Rəfay bəy, keçmiş deputatların adlarını çəkdik. Ümumiyyətlə, sizcə nə dərəcədə düzgündür? Keçmiş deputatlar özlərini, belə deyim, öz dilləri desək, qeyri-adekvat adlandıran və yekdilliklə səs verən deputatlar yenidən öz namizədliklərini irəli sürürlər. Çox etiraz insanlar tərəfindən mən görürəm, ancaq mən də yenə də deyirəm, məndə o ki fəlsəfə var, yıxılarını batılamazlar fəlsəfəsi. Digər tərəfdən nəxə onların da hüquqları var da, yəni bir mənalı sürətdə olaraq qadağan qoyulmayıb ki, bu parlament buraxılıb və siz ikinci dəfə, üçüncü dəfə, dördüncü dəfə verə bilməzsiniz. Yəni o qadağa yoxdur, düzdür. Yəni insan da özünü sınıyır. Məni maraqlandıran o sondakı saxtakarlığın olub-olmamağıdır. Yəni mən onun olmamağını istəyərəm. O saxtakarlıq baş versə, yəni ki, belə ehtimallar var. O saxtakarlıq baş versə, növbəti addımlarınız nə olacaq? Hələ mənim üçün qaranlıqdır, inanın mənə, Elçin müəllim. Valla qaranlıqdır mənim üçün. Mən istəyərəm o adımları atım, yəqin ki, atacam. Mən sadəcə onlara təklif eləmişəm ki, mən vətəndaş kimi, heç namizəd kimi də yox. Heç 2005-də yaxın şeirin müəllifi də deyirəm, heç bir savadım da yoxdur. Mən təklif edirəm ki, olmaz ki, bu seçki qutularından son səslər sayılanda bunu canlı yayımla ya xalq görsün, əhali görsün, ən azından namizədin özü görsün. Çünki eşidirəm ki, hətta müşahidəçilər də o prosesdən uzaqlaşdırırlar. Onda bunun nəyi ədalətdə olur? Bu nə qədər ədalətdir ki, son nəticəni mən, müşahidəçim və yaxud müşahidəçim, digər müşahidəçilər görmürlərsə vara. Artıq burada, yəni bu, hər kəs də bu oyanır ki, bu burada satıcılıq var. Bu olsun da, səmimiyyət olsun da, şəffaflıq olsun da, dünya ölkələrdə bizim ölkəmiz haqqındakı pis o imiz formalaşır ki, demokratiya yoxdur, tolerantlıq yoxdur məsələn. O olmasın da, yəni bu stereotiplər dağılsın da bir dəfəlik. Ölkə başımız ona çalışırsa, mən də o
addımı atanlardan biriyəm. Məsələn, özü deyir ki, mən ictimai hakimiyyət formalaşdırmaq istəyirəm, neqativ hallar haqqında mənə siqnal ötürün. Və mən onun bariz nümunəsini həmişə öz üzərimdə tətbiq eləmişəm və hər hansı bir kommunal xərclərdə, intervallar olanda, təminatlarda mən yığıram və dərhal oradan mənim nömrəm görülən kimi orada mənə deyirlər, Rəfal müəllim, artıq mənim nömrəm elə bir ki, qara siyahıdadır. İnanın mənə. Bax, burada vətəndaş mövqeyi. Mən özümü təhvirləmirəm. Yəni, həyatım, evdə kifayət qədərdə mənim səs yazılarım var. Yəni ki, mümkün deyil də. Yəni ki, insanda vətəndaş mövqeyi yoxdur və sonra da arxada deyinir. Amma bu arxada deyinməyinlə real əməldə axıb üst-üstə düşmür. Düşmür də, yəni düşməyən. Elə məhz bu məqamda sizə bir sual verim. İnsanlar tez-tez mənim də qarşıma çıxır. Qapıları döyəndə standart suallar verilir. Sən neynəmsən, indiyənəcən, səndən əvvəlki neyniyib, öz cübə işləyəcəksən, seçilən artıq seçilib, siyaha hazırdır. Ümumiyyətlə, bu fikirləri deyən seçicilərimizi seçki qutularına gətirmək, seçki məntəqələrinə gətirmək üçün, onları bu fikirdən uzaqlaşdırmaq üçün sizcə biz nə etməliyik? Bilirsiniz, inan o qədər öldürülüb ki, o ölən inamları, inanın mənə, təzədən dirçətmək, mən söz adamıyam, yəni ki, insanlarla danışıq qabiliyyətim bir balaca var da, yəni, mən özüm əziyyət çəkirəmsə, sadəcə o Tükəzivan xalanı, o Məhməd Hüseyn əmini inandırmaq çox çətindir. Çox çətindir, ha. Mən o bariyeləri keçib, o imzaları topladım, o bukletləri payladım qapılara. Mən heç vaxt qapılara bukleti qapının dəstəyinə qoyub getmədim. Bütün mənzillər, inanın mənə, bütün blok dəhlizləri seçicilərin bukletlərini ayaq altı gəzir. Yəni, özünə hörmət edən insan onu qapıya qoyub getməz. Mənim xoşbəxtliyim onda oldu ki, mən özüm bir-bir insanlarla gəzdim və atam da qapıları döydü, verdi. Yəni, mən onu eləmədim. Ən azından mən ona bir maddi məsələf xərc eləmişəm də, bu bir. Kirdə ki, mənim şəklim niyə yerdə olmalıdır axı? Yəni ki, ancaq inamsızlıq, kimin qapısını döydüm, dedi, seçilən seçilib. Mən artıq, inanın mənə, mənə desələr ki, get iki ay yat, mən yataram. O qədər fiziki mənəvi yorğunam, bu sözləri eşitməkdən. Kimin qapısını döydüm, dedi, seçilən seçilib. Və elə bir ki, qaraqda hansısa bir qüvvə bu təbliğatı da aparır. Sizə elə gəlmirmi ki, elə bunun günahı məhz xalq olaraq bizdədir. Çünki biz seçki məntəqələrinə gedmirik, öz səslərimizi qorumuruq, demokratik seçki uğrunda heç nə etmirik və sonra da oturub giləylənirik. Bəli, də, mən bəyələr elə onu dedim də, birbaşa insanların özündədir bu. Ümumi xalq seçkilərinə sevgi və inam olsa, inam olsa, nə gedir ki, 10 dəqiqə vaxtını alırsan, gedirsən seçkiyə, mən deyirəm, sən daş daşımayacaqsan, üzr istəmək, hər hansı bir inşaat materialını daşımayacaqsan, yapışıb sənə seçki məntəqəsi, bir balaca vaxtını al, ora daxil ol və sonra sən giləylən ki, mənim səsim hardadır. Yəni, kütləvi səs olanda, özə demişəm, ailəvi gedin ki, məsələn, Məmmədovları 5 nəfər görəndə, ora artıq müdaxilə eləmək şansı sıfıra düşür, yəni ki, eləyin də bunu, eləyin bunu. Mən kimin qapısını döydüm, buklet verdim, o inamı yaradıb evimə rahat gəldim. İndi sonrası onların öz vicdanına buraxmışam. Yəni, mən demək, ayın 10-unda verdim imzalarımı, artıq 15-ində mənə zəng olunanda mən alan kimi seçki vəsiqəmi dərhal mənə zəng olundu. Mən gözləmədim o zəngi. Mənə zəng olundu və dedilər ki, sabah səni icra başçısı gözləyir. Mən həmin icra başçısının, hörmətli yeni təyin olunan Əzizovun qəbulunda 18 noyabrda olmuşdum. Öz şəxsi problemlərimlə əlaqələrdən bilmirdim. Dekabrın 6-sında hörmətli prezidentimiz köhnə parlamenti buraxacaq. Hələ onları bilmirdim. Şəxsən öz ailə vəziyyətimlə getmişdim ki, 21 il torpaq növbəsindəyəm. Və neçə ili mənzil növbəsindəyəm. Mənim oğlum nişanlıdır. Mən istəyirəm ki, atamın sağlığında övladımın toyunu görüm. Yəni anam görmədim onu. Mən getdim, icra başçısı məni çox gözəl ehtiramla qəbul elədi. Ondan qabaq İlqar Abbasovla dəfələrlə qəbulunda olmuşam. Mən o qədər inanın mənə sərbəst və azad insanam ki, mən köhnə icra başçısı İlqar müəllimə başımız qarışıb şeir yazmağa, torpaqlar bölünüb qəsəbəmizdə şeirimdən sətirini deyə bilirəmsə və o da mənə gülərək deyir ki, Şahid bəlkə onun şeirin arxasında yəsən və burada bütün rayon fəallarının yanında olur. Mən bunu demişəm, vicdanım da təmizdir. İcra başçısı da mənim dəftərimi gördü, şeir dəftərimi və dedi, o sizin sənədlərimizdir, dedim, yox, o mənim yaradıcılığımdan nümunələrdir və söhbət söz-sözü çəkdi, mən həmin qəbul günü mənim yaradıcılıq gecəmə döndü, ancaq problem qaldı qıraqda. Mən səmimiyyəti gördüm. Ondan sonra heç bir addım atılmayıb mənə axtarılmamışam, ancaq dərhal bu kredi alan kimi, vəsiqəni alan kimi, dərhal mənə zəng olundu ki, məni qəbul edəcək, mən də ehtiram elədim, getdim və məni qəbul elədi.
dedi heç bir mən namizədlə görüşməmişəm şair, ancaq səninlə görüşürəm. Mən özüm də belə şoka düşdüm ki, yəni məlumat çatır da, yəni ki, dedim çox gözəl, mən sizin qəbuluza gəlməsəydim, ən azı bir insan kimi, yəni ki, özümə sizə saygısızlıq etmiş olardım. 4 nəfər adam bir doktorda söhbət elədik, həyatını danışdı mənə, dedi ki, ruhdan düşmə, mənim o, hətta kostümü da gördü, dedi, təlbər kirlərində mənim belə vilvet kostümü vardı. Hə, bu söhbətlər oldu və ondan sonra 7 gün keçdi, başqa adamlar qapıma elçidə düşdülər, hamısı məndədir bunlar. Hamısı məndə də belə. Onları bir 5-10 yerdə saxlamışam ki, sabah mənim həyatım üçün bir təhlükə olanda, heç olmasa var, onlar işıqlansın. Təklif də olunan oldu mənə. Əl alma istəyən olub. Bəli, mənə mədəni surətdə deyildi ki, bəlkə geri götürəsən. Təkliflər oldu. Təklif olundu və konkret məbləğ də mənə təklif olundu. 3 gündən sonra o məbləğ 10 dəfə qaldırıldı və mən dedim ki, məni imza atan insanlara və atamın 83 yaşında kişinin o əziyyətinə mən heç bir saxtakarlığa getmərəm. İndi bunu bəlkə başqa cür başa düşərlər, bir xəbərçilik kimi bunu qəbul edirlər. Mənim şəxsi arxivimdə var, mən o şeirə də salmışam. Sabah mənim təhlükəsizlik baxımdan ailə üzvlərinin başına bir iş gəlsə, bilin ki, bu, hələ işıqlandırmamışam onu. Bilmirəm nə qədər düzgün edirəm, eləmirəm. Mən bugün onu işıqlandıra bilərəm, qara piyar deyirlər, onu eləmirəm ki, deyirlər ki, bundan niyə istifadə edirsən? Çünki başqa namizədlər də var, eləməmişəm. Ancaq kim olsa da ondan istifadə edərdi. Eləməmişəm, onu saxlamışam son məqama ki, yenə deyirəm, Mehman Hüseyin Metimsanlı biz bunu görürük. Mən eləmədim onu. Ancaq 3-4 yerdə saxlamışam ki, sabah həyatımın başıma bir iş gəlsə, ailə üzvlərinin başına, ən azından o ortaya çıxarılacaq. Mən getmədim olaraq. Əslində o ədalətsizliyi işıqlandırmaq, belə deyim, saxtakarlıqların qarşısını almağa bir tövbə olardı məncə. Mən birinci gündə kütləvi baxış olacaq da, mən burada onu açıqlayıram. O adamlar da, mən ad da çəkmirəm. Və çox gözəl bilirlər ki, mənim qapıma gələn hər hansı bir kiçik məmur, yuxarıların icazəsi mənim qapıma gələ bilməz, düzdür. Sadəcə olaraq bizdə məişət təvəkkülü var da, məhlə təvəkkülü. Kimsə deyinir qırağda seçkilərin saxtakar keçirməyi barədə. Ancaq söhbətə gələndə deyəcək ki, sən xəbərçilik elədin. Ancaq sənə xatırladıram həyatından bir fraqment. Mən Rəcəb Təyyib Ərdoğanın Davosuna şeiri sevilmişəm, Davos Vamini söhbətini. 2009-cu il fevral ayında mən gözəl bir unikal şeir yaratdım. Bunu mən demirəm, amma bunu konkret fevralada Səlahəddin Səfəvi Hulusi Kılıç məni qəbul edir. 2010-cu il iyun ayının 18-sində, ad günümdən bir gün sonra. Ona qədər mən Xəzər TV-yə 7 gün gedib gəldim, 7 gün. Həmin şeirin yaranmağına səbəb Xəzər TV olmuşdu. Yəni bir qəzanın bombalamağını göstərirlər. Bir ərəb qızı ağlayırdı, bombaların altında binalar dağılıb, qara bir simadadır, yəni tüstüdən belə insan da qız uşağıdır. Məndə şeir yarandı, o Davosu qulaq asandan sonra yarandı o şeir. Hörmətli baş nazirə, sadə şairdən salam, salam Ərdoğan, salam sənin üçündür bu kəlam. Səni doğan ana ər qızı ərdir, atası babası nər oğlu nərdir, bir müslüm bəşərə söz deməli idi, əzilən bir xalqa döz deməli idi, o qədər müslüman əhatəsində bir İsrail dövləti qurulub necə, Fələstin Yahudi məngənəsində, əzilir 70 ildir dünya bəşər susur necə, tutarlı söz dedin zalıma əla, əbədi hər sözün tarixdə qalar, sadə Yahudi ilə nə nifaqımız, ən uca insanlıqdır bayrağımız. Səni qarşıladı qəhrəman kimi, mənsubu olduğun xalqın, dövlətin, səni kəşf elədin bir insan kimi, kamildir idrakin həm də niyyətin, səni alqışlayar Yaponda, Çində, İngiliz, Fransız, Norveçli, Fində, kimin ki bəsirət gözü kör deyil, kimə həqiqəti demək zor deyil, bu necə məntiqdir, necə reallıq, 10 saat bomba ilə qırıram sizi, 3 saat fasilə verirəm sizə, çox sağ ol söyləsin Fələstin bizə, tökün bombaları, tökün üstünə. Deyin, qəzada bir qəzamız yoxdur. Şəxsi ayaqqabımı etiraz kimi sizə tuşlamağa icazəmiz yoxdur. O ayaqqabı atmışlar, Clinton-a deyəsə atmışlar. Evet. Şeir böyük şeirdir. Mən sizi başımızı yormaq istəmirəm. Şeir belə qutarır ki, bu bəşərə sevgidir də. Yəni ki, mən ümumiyyətlə insanların siyasi mənsubiyyətinə görə, dini baxışlarına görə onu sevmirəm. Mənsub hər şeyin fövqündə yana insan var. İsa da Musa da peyğəmbərimiz, Tövrət də İncil də haqqın səsidir. Zalimin üzünə zalim söyləmək həqiqət vicdanın məhkəməsidir. Rəfail Sadiqəm, adi bəndənəm, sənin söz verginlə bəhrələnmişəm. Çox xoşbəxt olaram bu şeirimlə mən, görsəm ki, dünyaya səfələnmişəm. Təsəvvür edirsiniz ki, səfir kövrəldi. Qayıtdı mənə bir dənə söz dedi. Dedi, sənin ölkədə bir problemin yox. Mən problemlərin içərisində, inanın mənə, indi də davam edir, yəni həyatımız, mən ona etikamın yaraşmadı ki, məndən qonşu ölkənin vətəndaşı, onun ərazisinəyəm deyə, yəni istəsəm sığınacaq alaram ondan. Mən demədim onu.
Yəni bu hadisələrdə mən onu sonda işıqlandırsam da bunun heç kimin haqqı yoxdur ki, məni günahlandırsın. Rəfay bəy, və sonda istəyərdim ki, seçicilərinizə, ümumiyyətlə tamaşaçılarımıza bildirəsiniz. Nəyə görə seçici sizə səs verməlidir? Seçici analiz eləməlidir. Mən onda o seçki inamını, o təəssüratı yarada bilmişəm ki, sabah onları vəkil kimi təmsil edə bilərəmsə, onda seçsin insanı, məni və yaxud qeyrisini. Mən Hövsan qəsəbəsini çox çətinliklə əhatə elədim. Son 3 günü ayırdım Günəşli massivinə və Zıx Dədə Qorqud qəsəbələrinə. Mən Günəşli Qey massivinin, Vey massivinin, Cəfərov küçəsinin əhalisindən üzr istəyirəm. Ona görə ki, hamısını əhatə edə bilmədim. 3 gün gəzdim, insanlarda inam yarada bildim və elə insanlar qarşıma çıxdılar ki, mənim o son buqletlərimi onlara verdim və dedilər ki, biz sizə səs verəcəyik. Ancaq 51 dənə bina var orada, 9 mərtəbə. 27-si Qey massivində yerləşir, 17-si V massivində yerləşir və bir az əlavələri var da orada. Onu fiziki bu 19 gün, 20 gün seçki marafonda əhatə eləmək qeyri-mümkündür. Ancaq paradoks ondadır ki, 5 il, 7 il bundan qabaq eşitmişəm, o 3 ay olurdu o seçki marafonu. Ən azı 60 gün olmalı. 60 gün olurdu. Mənə hansısa bir məşhur filmdə var, mənə bir ömür də versəydilər, mən onları 5 dəfə gəzə bilərdim. Bu mənim günahım deyil, inanın mənə. Digər tərəfdən də, məsələn, mən seçki komissiyasını demişəm. Məsələn, tutalım ki, İctimai Televiziya kanalında saniyəsi 25-65 manat. Mən ən aşağı həddini götürürəm 25 manatdan. Demək, 60 dəqiqə, 1 dəqiqədə 60 saniyə var. İnsan ağzını açıb bağladı, 60 saniyə bitir. Və o 1500 manat eləyirsə, 65-ə vuranda deyəsən 3690 manat eləyir, səhv etmirəmsə. Bu fantastik qiyməti, demişəm, Mərkəzi Seçki Komissiyasının hüquq şöbəsinin müdürünə də demişəm, qaynar xətə qızlara demişəm ki, deyirəm, bu tarifləri bura kim tədbiq eləyib? Axı, bəlkə də ən maddi vəziyyətdə güclü olan Avropa ölkələri, məsələn, Lokomotiv də Avropa Şurasının Lokomotiv sahələri, məsələn, Almaniya. Heç bəlkə orada bu qiymətlər yoxdur. Yəni, bu qiymətləri tədbiq eləməkdə mən ölkə başçısı da bunu xəyanət sayıram. Tam məsuliyyət deyirəm. Mehriban xanımın babasına Misal Paşa və şeirin müəllifiyəm, Elçin müəllim. Mən bunu heç bir xeyir güdmək üçün yazmamışam. Demək, 1964-cü ildə Nəriman Həsənzadə öz taliyini, yaşadığı taliyi danışıb televiziya ekranında. Mən 2009-cu ildə onu şeirə çevirmişəm. Öz şəxsi evini, Ari Paşa evinin adına mənzil növbəsini Nəriman Həsənzadəyə bağışlayıb. Və mən yaxşı babaların yaxşı adını, yaxşı nəvələri daşıyacaqdır. Mən bir şeirim var bunu. Yəni, o kişilər indi yoxdurlar ki, insanın evi yoxdursa, dövlət məmuru onu incidirsə, ən azından var, mecenatlıq eləsin, məsələn, ona kömək eləsin. Yoxdur elə kişilər. Biz o əsərləri oxumuşuq da, sözə ehtiyatımız olub da, məsələn, Bir Gəncin Manifesti və digər əsərləri. Mən fiziki Mirzəlal Paşayevlə görüşmək imkanım olmayıb. Ancaq 2009-cu il aprel ayında Mehriban xanımın qəbulunda oldum, özü də qəbulda olmadı, başqası oldu. Ancaq mən o şeyi çatdırdım, ora verdim. Çox qəribə halda ki, gedən məktublar ünvana çatmır, başa düşdük. Sosial-iqtisadi vəziyyətlərindən. Yenə də göndərilir, həmin kimdən şikayət edəcək həmin instansiyaya. Bəs bu poetik nümunə 2009-cu ildə Mehriban xanım babasına şeir itaf eləmişəm və ondan başqa 4-5 şeirim mənim ölkə başçım itaf olunub. Və o şeyləri oxuyan insan orada heç bir vara başqa bir nüans axtara bilməz. Bəşəri mövzudur. Nəvəsi olub insana mən şeir yazmışam. Necə ola bilər ki, o şeirlər prezidentimə və onun xanımına çatdırılmır? Demək ki, mənə etinasızlıq deyil, onlara qarşı etinasızlıqdır bu. Yəni, bu qədər də olmazdır, əmanətə xəyanətdir bu. Məktub mənə gəlirsə və mənə çatdırılmırsa, bunun başqa adı yoxdur axı, yəni ki, etməlim. Bəlkə mən səhvi yoldayam, bəlkə mən hər hansı bir nöqsana yol verirəm. Ola bilər, bəlkə bu verilişdən sonra onların da nəzərinə bu çatdırırlar ki, niyə bu şeylər axı bizə çatdırılmır? Çox maraqlıdır. Elektron poçtada son illərdə göndərdim, son 2-3 ayda. Çatmır. Halbuki Mehriban xanım öz babasının 100 ilini, 110 ilini UNESCO-nun xəttinə keçirir. Ən azından vətəndaş ki, mən dəvət olunardım və o şeiri orada ifa eləyərdim. Nə qəbahət var ki burada? Təşəkkür edirəm, Rəfəl bəy. Sizə seçkilərdə uğurlar arzulayıram. Çox sağ olun. Çox sağ olun. Mən də sizin bu ehtiramınız üçün sizə təşəkkür bildirirəm ki, siz heç bir təmənnə gülmədən insanlar üçün bu şəraiti yaradırsınız. Yəni, bu əsl Hacı gedməkdir bu, mənim üçün. Müqəddəs yerləri gəzib 4000 dollar pul xərcləyən insanlar belə işlərə imza atsınlar. Mən hansı kanala müraciət elədim, özə kanalın əksəriyyətinə? Telefonumda var hamısı. Deyirlər, bizdə 350 manatdan tutmuş
yuxarıya doğru gedir. Bilmirəm hansı vaxt dəlim ha. Ancaq siz məni tam mənasız bura çağırmısınızsa, mənim bir sizə bir vicdan borcum var. Ən azından balalarımızın xeyri işində, yəni ki, məni hisslərimizi şeirdə sevmək ehtiyacımız olsa, babamızın xatirəsinə, oğlumuzun ad günündə mən sizin yanınızdayam. Çox sağ olun. Təşəkkür edirəm. Mən əlimdən söz ixrac və itiqad eləməyə gəlirsəm, mən bunu niyə eləməyim ki, yəni ki, mən bunu bacararam. Çox sağ olun. Təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 30 saylı Suraxanı 1-ci seçki dairəsindən deputatlığa namizəd Rafael Zeynalzadə idi. Sağ olun, salamat qalın.